Salam, sabahınız xeyir olsun. Mən istəyirəm ki, hazırladığım 8 suallı addım məsələlərinin həllini sizlərlə paylaşım. Mən bu sualları onlayn sınaq şəklində hazırlamışam. Yəni, hər kəs istəsə özünü yoxlaya bilər. Linkini də videonun altında yerləşdirəcəm. Deməli, birinci məsələmizin şərtində deyilir ki, İmara 9 addım irəli, 5 addım geri getməklə cəmi 83 addım atıbdır. Deməli, 9 addım qabağa gedir və 5 addım da geri gedir. 9 irəli, 5 geri, 9 irəli, 5 geri, ümumilikdə atıb 83 addım. İndi baxaq görək, bu bir cəhddə 9 irəli, 5 gedəndə cəmi neçə addım atırmış? Bunu tapmaq üçün 9 ilə 5-i toplayırıq, 14. İndi görək, 83-ün içində 14 neçə dəfə yerləşir? Bunun üçün 83-ü bölürəm 14-ə. Bərabər olur 5 dəfə. Qalığım olur 13. Deməli, bu 9 irəli 5 geri, 9 irəli 5 geri tam 5 cəhd göstəribdir. Sonra 13, artıq 13-ün gedir. 13-ün 9-unu irəli gedibdir. Amma geriyə qayıdanda 5 dənə tam qayıda bilməyib, 4 dənə qayıdıbdır. İndi bizə deyir ki, İmara irəliyə neçə addım atıbdır? 5 cəhd göstərib və hər cəhddə 9 addım irəli olduğuna görə 5-i vururam 9-a. Bir də üstünə gəlirəm, bu addım ki 60 daha 13. Bu 13-ün 9-u irəlidir. Üstə gəlirəm 9-u. Bu da eləyir. 5 dənə 9, bu da 1 9, elə 6 9. 6 9-umuz da oldu 54. Deməli, irəli addımların sayı 54-dür. İndi geri addımların sayını tapıram. 5 cəhd eləyibdir və hər dəfə geri 5 addım atıbdır. 5 vur 5. Axı, bizim burada qalığımız da var idi. 13 idi. 13-ün 9 irəli idi, qalanı da geridir. Həmən o 4-ü də əlavə eləyirəm bunun üstünə. Olur neçə? 29. Deməli, İmara 54 addım irəli, 29 addım geri atmışdır. İndi keçək ikinci məsələmizə. Ömər 6 addım irəli, 4 addım geri getməklə. Oxşar məsələlərdir. Sadəcə bir çətin tipli məsələ olanda nə qədər çətin olursa olsun, əgər eləyiriksə çoxlu, bu bizə asan gəlir. Yəni, eləyə bilmiriksə də çətin gəlir. Ona görə də bir məsələni bir neçə dənə eləyəndə o rahatlanır adam üçün. Və özündə, məsələn, mən əvvəl çətini çəkirdim, indi özüm belə məsələ bura bilirəm. Deməli, 6 addım irəli getdi, 4 addım geri. Durduğu yerdən 16 addım irəli düşmüşdür. Deməli, başlamışdı, tutaq ki, bu nöqtədən. Getdi irəli, geri. Baba gəldi bura, tutaq ki. Sonra qayıtdı bura. Təzədən gəldi, bax, gəldi, düşdü bura. Təzədən qayıtdı bura. Və nəticədə 16 addım irəli düşübdür. Onda bax, görək, Ömərin bir dəfəyə nə qədər irəli düşür. 6-dan 4 çıxıram, 2 addım. Onda bu 16 addım irəli düşübdürsə, 2-2 gedib, neçə cəhd eləyibdir? Onda 16-nı bölürəm 2-yə. Deməli, Ömər 16 addım irəli düşmək üçün 8 cəhd eləyibdir. İndi məndən nə soruşur? Ömər cəmi neçə addım atmışdır? İndi baxıram, Ömər bir dəfəyə fərqi 2 idi. Bəs cəmi neçədir bunların? Bir dəfəyə neçə addım atırdı? 6 addım, bir də 4 addım, cəmi oldu 10 addım. Və neçə cəhd eləyib? 8 cəhd. Deməli, 8-i vururam 10-a. Deməli, Ömər ümumilikdə 80 addım atmışdır. Cavabımız olur A variantı. 3 nömrəli məsələmizə. Deyir ki, almaz 5 addım irəli. Almaz 5 addım irəli gedibdi. 1 addım geri gedibdi. 1 addım geri gedibdi. İrəli atılan addımların sayı 45 isə. Bax, irəli atılan addımlar 5-5 gedirdi, düzdürmü? İrəli atılan addımların sayı 45 isə. Geri atılan addımların sayı neçədir? Əgər irəli atılan addımların sayı 45-dirsə və 5-5 gedirdisə, neçə cəhd eləyibdir? 45-i bölünən 5-ə düşür 9. Deməli, 9 cəhd eləyibdir. Onda addımları bir-birdə geri atırdı da. 9-u vururam, cəhdlərin sayını vururam, geri addımların sayına olur 9.
Düşünürəm ki, bəlkə səhv elədim. Bəlkə belə deyilmiş. Onda fikirləşirəm ki, almaz bir dəfəyə cəmi neçə addım atırdı? 5 + 1 = 6 addım atırdı. Onda ümumilikdə cəhdlərin sayı 9 idisə, almaz 9 vurulsun 6, 54 qədər addım atırdı, düzdürmü? Cəmi 54 idi. Və bunun 45-i irəlidirsə, nə qədəri geridir? 54-dən 45-in çıxanda qalır 9. Deməli, görürəm ki, bəli, həqiqətən də düzəlirəmişəm. Elə cavabım 9-a bərabərdir. İndi baxaq bu məsələyə. Yusif 4 addım irəli, 3 addım geri atmışdır. Deməli, məsələlərimiz hamısı eyni tiplidir. Yenə də dediyim kimi, çoxlu həll eləyək ki, bunları daha rahat başa düşə bilək. 3 addım da geri atıbdır. İndi deyir, onun geri atdığı addımların sayı 21 isə. Bundan əvvəlkində irəli atdığı addımların sayı verilmişdi, indi gerini veribdi. Geri atdığı addımların sayı 21-dir. Və hər dəfə geri neçə addım atırdı? 3 addım. Ona görək, bu 21 addım geri atmaq üçün neçə dəfə 3 addım atıb, neçə cəhd eləyibdir? 21-i bölünən 3-ə düşür 7. Deməli, 7 cəhd eləyibdir. Bizdən soruşur, irəli atdığı addımların sayını tapın. 7 cəhdin hər birində 4 addım irəli atıbdır. Deməli, irəli addımların sayı 7 vuraq 4 bərabər 28 olur. Deməli, cavabımız olur B variantı. Baxaq növbəti məsələmizə. Burada deyir ki, Eldəniz 7 addım irəli, 2 addım geri atıb. Deməli, 7 irəli və 2 də geri atıbdır. Deyir, cəmi 88 addım atıbdır. 7 addım irəli, 2 addım geri atmaqla 88 addım atıbdır. Eldəniz durduğu yerdən neçə addım irəli düşübdür? Aha. Bax, bir dəfədə Eldəniz neçə addım atıb? 7 irəli, 2 geri, cəmi atıb 9 addım. Bu 88-in içində 9 neçə dəfə yerləşir? Yəni, neçə cəhd eləyibdir? Bunu tapmaq üçün 88-i bölürəm 9-a. Düşür 9 və qalığımız olur 7. 7 olurmu? 81, 88-dən də 81 çıxandı 7. Bəli, qalığımız olur 7. İndi görüm, irəli addımlarının sayı nə qədərdir? 9 cəhd eləyib, 9 vurulsun 7 və burada baxıram, qalıq da 7-dir. 7, 7-yə bərabərdir. Deməli, onun üstünə gəlirəm. Üstəgə 7. Deməli, 63, bu da 7. Elədi 70. İrəli addımların sayı 70-dir. Bəs geri addımların sayı nə qədərdir? 9 cəhdi, qalıq 7 olan hamısı irəlinin üstə gəldi. Deməli, elə 9-u vuracam 2-yə. 9 vur 2. Bərabərdir 18. Deməli, irəli atılan addımların sayı 18-dir. İndi bizdən soruşur ki, o nə qədər irəli düşübdür? 70 irəli getmişdir, 18 də geri. 70-dən 18-in çıxıram. 10-dan 8, 2, 6-dan 1, 10-dan 8, 2, 6-dan 1, 5. Deməli, 52 addım irəli düşüb. Cavabımız olur B variantı. Yoxlasaq məsələnin düzəlliyi verilməməyimizi, 70 irəli atmışdı, 18 irəli geri atmışdı, cəmi addımların sayı 88 idi. Bəli, deməli, düzgün həll etdik. İndi keçirik 6 nömrəli məsələmizə. Deyir ki, Melisa 12 addım irəli, 12 addım irəli gedir, 3 addım geri gedir, 3 addım geri getməklə 91 addım atmışdır. Melisa irəli neçə addım atmışdır? Baxaq görək, bu irəli və geri bir cəhddə neçə addım atır? 12 ilə 13-ü toplayırıq, 15. İndi görək, bu 91-in içində 15 neçə dəfə yer alır? 91-i bölürəm 15-ə. Düşür 6, qalığım olur 1. Deməli, 6 cəhd eləyibdir. İndi irəli addımların sayını tapmaq üçün cəhdlərin sayını, yəni 6-nı vururam, irəli addımların sayını 12-yə. Sonra baxıram, burada qalığım qalıb, bəli, neçədir qalığım? 1. Və addımların da sayı 12-dir. Deməli, birini atıb ta getməyib, dayanıbdır. Deməli, bunu gəlirəm irəli addımların üstünə. Bu 72, bu da 1. Elədi neçə? 73. Deməli, doğru cavabımız olur A variantı. 7 nömrəli məsələmizə. Burada deyir ki, Fatimə durduğu yerdən 20 addım irəli düşmüşdür. Aha, 20 addım irəli düşübdür. O, bu nəticəyə çatmaq üçün 5 addım irəli, 3 addım geri addım atmışdır. 5 irəli, 3 geri addım atmışdır. O cəmi neçə addım atmışdır? Deməli, Fatimə durduğu yerdən 20 addım irəli düşübdür. Bax, 5 irəli gedirdi. 3 də geri gedəndə
5 irəli, 3 geri, 5 irəli, 3 geri. Bu neçə addım irəli düşürdü? 2 addım. Deməli, bir dəfədə bir cəhddə 2 addım irəli düşürdü. Bəs 20 addım irəli düşmək üçün neçə cəhd eləyibdi? Bunu tapmaq üçün 20-ni bölürəm 2-yə. Düşür 10. Deməli, 10 cəhd eləyibdi. İndi cəmi neçə addım atıb deyir də? 5-in irəli atırdı, 3-ün geriyə. 5 irəli, 3 də geri. Ümumilikdə bir yerdə, bir cəhddə neçə addım atırdı? 8. Və 10-dan da cəhd eləyibdisə, onu vururam 8-ə. Bərabər də 80. Deməli, Fatimə cəmi 80 addım atıbdı. Onda cavabımız olur C variantı. İndi keçək 8-ci məsələmizə. Mən bu məsələdə Sevdanın adını yazdım. Çünki nəvələrimin hamısının adını çəkdim. Əgər Sevdanın adını çəkməsəm, qismət olarsa, böyüyü biz deyərsə, deyər nənəm məni seçibdir. Ona görə Sevdanın adını yazdım. Deməli, Sevda 7 addım irəli, 3 addım geri atmaqla 7 addım irəli, 3 addım geri atmaqla 42 addım geri atmışdır. Bax, geri addımların sayın, burada indi qarayla göstərək. Neçə idi? 3 idi. Və bu 42 addımda geri atıbdırsa, bu 42 addımı atmaq üçün neçə cəhd göstəribdi? Buna görə 42-ni bölürəm 3-ə, bərabərdir. 4 3-ə 1 dəfə, 12 3-ə 4 dəfə düşdü 14. 14 cəhd eləyibdi. İndi bizdən deyir, Sevda irəli neçə addım atıbdır? İrəli addım bilirik də 7-sini atırdı bir dəfəyə. Və 14 cəhd eləyibdirsə, onda 14-ü vururam 7-yə. Bərabərdir. 17-nin 70, 4 7-nin 28, o da eləyir 98. Deməli, irəli addımların sayı olur C variantı.